Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyiciləri. Bugün biz sizə Xırdalan şəhərində. Xırdalan şəhərində 7 nömrəli məktəbin tam yanında marşrut dayanacağından 50 metr məsafədə 2.10-da 3 sot torpaq sahəsinin içərisində tikilmiş 2 mərtəbə 6 otaqlı şəxsi istifadəyə tikilmiş həyət evi təqdim edirəm. Belə bir gözəl həyəti var. Gördüyünüz kimi belə bir həyəti var. Burada mənzilimizin gördüyünüz kimi kombidir. Burada podval hissəsidir. Belə bir evimizin podvalı var. Burada belə bir podval var. Bax, podvalın hündürlüyünü görürsünüz. Belə bir burada otaqlardır. Bax, belə artıq əşyaların yığılması üçün nəzər tutulub gördüyünüz kimi. Burada belə bir podvalı görürsünüz. Qoşa daşdan tikilib, mərtəbə anası beton monolitdir. Belə bir həyətimiz var, yerdən gördüyünüz kimi bir neçə daş kürsülüdür. Qalxırıq biz mənzilimizə. Daxil olub mənzilimizə. Bura mənzilimizin giriş hissəsidir. Görürsünüz giriş hissəsini. Girişdən sol tərəfdə, burada mənzilimizin belə bir gözəl qonaq otağımız var. Görürsünüz qonaq otağın. Birinci mərtəbədə bir qonaq otağı. Bir yataq otağı burada. Yataq otağımız var. Buranın mənzil sahibi də qonaq otağı kimi istifadə edir. Burada. Rəşan qardırov var, böyle görürsünüz qardırov hissədir. Burada da sanitar qovşağımız var. Belə bir geniş sanitar qovşağımız var. Bütün aksesuarlar quraşdırılıb hazırdır. Burada isə mənzilimizin mətbəxi yerləşir. Belə bir gözəl mətbəximiz var. Mətbəx məbəli təbii ki qalır, çıxarılmır. Demək, birinci mərtəbədə bir qonaq otağı, bir yataq otağı və bir mətbəx. Təbii ki sanitar qovşaq. Gördüyünüz kimi. Bahalı, çox bahalı keyfiyyətli materiallardan istifadə edilib. Çox gözəl təmir edilmiş bir mənzildir. Burada mənzilimizin bir yataq otağı yerləşir. Belə bir yataq otağımız var. Burada digər yataq otağıdır. Belə bir yataq otağımız var. Burada bir yataq otağı və bu yataq otağından da təbii ki balkona çıxışdır. Burada balkondur. Qoşadaşdan tikilib evin ümumi sahəsi təxminən 220-230 kvadrat olar. Burada sanitar qovşaqdır ikinci mərtəbənin. Burada isə digər yataq otağıdır. 4 yataq otağı. İkinci mərtəbədə yerləşir. Ümumi 6 otaqdan ibarətdir. Qiymət 125 min manatdır. Sənəd qıtcadır.